Həyatımda ilk baxılmalı böyük yaşında 2018-ci ildə yaşamışam. Deməli, Barcelona'da olanda mən bir də başa düşdüm ki, insanlar nə qədər rahatdırlar, yəni nə qədər relaxdırlar. Gənci, qocası, yeniyetməsi, uşağı, hətta belə bir hadisə yaşadım. Yolu keçəndə piyada yolunu. Mən də Azərbaycanlıyam da sizin kimiyəm. Yolu dəli kimi keçdim, qaça-qaça keçdim. Sonra başa düşdüm ki, bir neçə dəfə təkrarlanandan sonra bu hadisə, başa düşdüm ki, burada insanlar tələsmir. Tələsməyin özü gərginliyin əlamətidir və orada insanlar gərgin deyirlər, tələsmirlər, rahat. Yəni, heç kim sənə siqnal etmir, istədiyi kimi yolu keçə bilərsən, yəni adam balası kimi də təbii ki. Və bu şəkildə, bu yaxınlarda Nizami metrosundan çıxmışdım, 28-ə qədər piyada gedib gəldim və küçədə insanlarımıza baxıram, heç kimin üzü gülmür. Uşaq, qoca, yeniyetmə, gənc, qadın, nə qədər tələbə çıxdı qarşıma, heç kimin üzü gülmür. Yəni, təbəssüm edən, hələ qəhqəhə ilə gülənləri demirəm də, yoxdur. Bax, bizim millət olaraq, cəmiyyət olaraq qəribə bir bədbinçiliyimiz var, bədbinliyimiz də doğrusu. Yəni, bunu indi şərhlərdə maddi duruma bağlayacaqlar. Bu, maddi durumla tam əlaqəli deyil. Yəni, haradasa təsiri var, amma əlaqəli deyil. Çünki bunun həm də ruh halı ilə əlaqəsi var. Yəni, o mentalitet dediyimiz burada ortaya çıxır. İnsanlar, yəni, ancaq bədbinlikdə, ancaq özünə qapanıqlıqda, ancaq, belə deyək, mənfi auradadırlar. Bizim millətdə nə oldu belə?